Çin alimləri iflic olan xəstənin bədəninə implant yerləşdirməklə bəzi motor funksiyalarını bərpa edə bilib. Bu barədə yerli kütləvi informasiya vasitələri Pekin Tsinghua Universitetinin mətbuat xidmətinə istinadən məlumat yayıb. Məlumata görə alimlər bunun üçün universitetdə hazırlanmış orijinal neuroimplantdan istifadə edib. Belə bir əməliyyat Çində ilk dəfə də həyata keçirilir. Bu sikkə ölçüsündə olan çip 2023-cü ilin payızında 2010-cu ilin yol nəqliyyat hadisəsi nəticəsində iflic olan bir kişiyə implantasiya edilib. Maşın öyrənmə alqoritmindən istifadə edərək 3 aylıq müntəzəm məşqlərdən sonra xəstə müstəqil olaraq yeyib içə bilib. İnsan orqanizminə yerləşdirilən çip insan intellektini kompüterlə birləşdirməyə qadirdir. Onun istifadə potensialına gələcəkdə iflic olan şəxsin idrak qabiliyyətlərinin artırılması da daxildir.